Allah şəhidlərimizə rəhmət eləsin demək istəyirəm. Allah qazilərimizə uzun ömür bəxş etsin. Təbii ki, biz hamımız heç vaxt bu qəhrəmanlığı unutmamalıyıq. Azərbaycan xalqı Ali Baş Komandanın rəhbərliyi ilə böyük tarixi bir qələbə çalıb. Amma hər bir qələbə şəhidlik tələb edir və biz öz şəhidlərimizi bu gün yada salırıq və məncə onların ailəsinə çoxu cavan idi, heç ailə də qura bilmədilər. Amma kimin ailələri var, kimin uşaqları var, biz ömür boyu olaraq, borclu olaraq onların ailələrinə, ailə üzvlərinə diqqətlə yanaşmalıyıq və əlimizdən gələni etməliyik. Biz bu gün səfirliyə çoxlu gəncləri dəvət etdik. Ona görə ki, burada oxuyan, yaşayan gənclərimiz öz tarixlərini bilməlidirlər.